Salam aleykum, hardayam? Hökməli dairəsindən biraz qabağa gəlsən, Ağbazarı keçirsən, İbrahim marketdə saxlayırsan. Düz yolaya 100 metr məsafədə 110 kvadratlıq şəxsi tikili qoşa daş otaqların ölçüsü çox böyükdür. Demək olar ki, 4 otaqdır. Demək olar ki, 4 otaq. 11-in 10-a evdir. Qiymət bilirsən neçədir? Balaca 3 otaq qiymətinə. Yəni çox ideal qiyməti var. Koridora bax. Bura ilə zal fikirləş də. Yəni qonaqları oldu burada oturub durmağa. Vallahi otaqlar çox böyük. Böyük yataq otağına bax. Belə otaq olar. 2 dənə pəncərəsi, qoşa daş, pəncərənin raşitkaları. Bakı Şamaxı yoluna buradan çox yaxın məsafədədir. Bu Qobu yoluna, Megastora yaxın, Araz market açılıb oraya yaxın. Yeri idealdır da, yəni yerinə söz ola bilməz. Yeri əla, qiymət əla, qaz, işıq, su, mərkəzi kanalizasiya, yaşayış üçün hər şey mövcuddur. Qiyməti neçəyə? Heç neçəyə. Havaydı. Bu evdən pul istəmirik. Yəni buradan da gəldi. Bax koridora bax. Bəzi evlərin zalından da böyükdür. Yəni zalının zalından da böyükdür. Ölçülər çox yaxşıdır. Qiymət hamısına yaxşı. Nə boyda da bunun otaqlar. Otağa bax. Çox böyükdür. Yəni bütün otaqlarda kombinin radiatoru, otaqlar təmirli. Qiymət neçəyə? Qiymət 51.500 manata, bəli. 51.500 verirsən, Ağbazara yaxın, Megastora yaxın, sənə bir dənə yola yaxın ev verirəm. Ya həm İran peç var, həm kombisi var. Yəni hər ikisi var da. Qızı təmirdən çıxıb hamam salonunun önünə bax. Qeyd eləmiş, stadiondur. Burada da kombisi var. Baxın, ölçülər çox yaxşıdır, bütün nütkası var. Ev telefonu, Wi-Fi-yı, hamısı var. Yerinə görə qiymət əladır və həyətinə bax. Heç nə demirəm. Gəl bir dənə həyətinə bax. Bu həyəti çox genişdir də, yəni bax. Ayrıca burada bağın, ayrıca bağın. İstəsən burada baseyn etik özün üçün. Nə istəsən elə versin. Məhəlləyə bax. Hamısı yaşayışın sırf içindədir. Yəni böyürbaşı hamısı evlərdir, yola yaxın, dayanacağa yaxın. Yerinə yeri 100% bəyənəcək. Üstü paket. Yəni bu maker tikən evləri, maker söz yox, onun şey şəxsilərdən də bir dəqiqə çox yaxşı tikir. Amma ki bu köhnənin şəxsi evidir. Yəni təzə tikili deyil. Sonradan təmir olunub, qəşəng də təmir eləyiblər. Ya artırmağa çıxıntı da qoyulub. İstəsən yenə də artıra bilərsən. Amma 110 kvadratlığa görə qiymət əladır. Bütün şotiklər də var. Qaz, işıq, su, bütün şotikləri var.